Salam, hər vaxtınız xeyir. Kamran Mahmudovun təqdimatında Aktual Verilişinin növbəti buraxılışı efirdədir. Aktual Verilişinin bugünkü qonağı Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu. Sərdar bəy, xoş gəlmisiniz studiyamıza. Salamlayırıq sizi. Sərdar bəy, elə yeri gəlmişkən, neçə ildir partiyaya sədrlik edirsiniz? Mən iki dönəm sədrlik eləmişəm. Bir 1994-cü ildən 96-cı ilə gedir, bir də 2005-ci ildən bu günə qədər. Aha, yəni nə vaxta qədər davam elətdirmək fikriniz var? Real şəkildə Azərbaycan Demokrat Partiyasında rəhbərlik iddiasında olan və partiyada mübarizə aparıb mənə qalib gələn insan meydana çıxana qədər partiyanın sədri olmaq fikri var. Özünüzü demokrat hesab edirsinizmi? Tam olaraq. Bu necə sübut edə bilərsiniz? Demokratiyanı sübut eləmək olmaz ki, demokratiyanı sən yaşayırsan həyat tərzinlə, dünya görüşünlə, xalqına və dövlətinə, münasibətinə onu hər addımda ifadə edirsən. Yoxsa mən demokrat deməklə və yaxud da kim demokrat ya kim demokrat deyil deməklə kimsə demokrat olmur. Demokrat həm düşüncə tərzidir, həm həyat tərzidir, həm bir dünya görüşüdür, baxışdır, fəlsəfədir. Yəni bu baxımdan biz demokratiyanı gətirib konkret olaraq bir kəlmə sözlə ifadə edə bilmərik. Bir partiya sədri olaraq mən istəyirdim ki, elə bura çağırmaqda da məqsədimiz o idi. Ölkədə baş verən proseslərə həm siyasi, həm iqtisadi vəziyyətə sizin baxışlarınızı alaq. Necə görürsünüz ölkənin bu halını? Əvvəla, bugün bizim ölkəmizdə baş verən hadisələr gözlənilməz bir hadisələr deyil. Yəni, 1994-cü ildə neft kontraktları imzalandan sonra Azərbaycanda neft bumu ilə bağlı aparılan siyasət, neft üzərində qurulan siyasət bir mənalı şəkildə Azərbaycanda Holland sindromunun yaşanacağını göstərirdi. Bu sindromun bir neçə əlaməti var idi. Neftdən külli miqdarda gəlirlərin gəlməsi, digər sahələrin məhv etməsinə, suqud etməsinə səbəb olur. Neft gəlirləri düzgün istiqamətlər xərclənmir, daha çox xarici cəhcalıların, nəhəng layihələrin həyata keçirməsinə sərf olunur, qısa müddətdə aradan çıxarılır. Belə bir şəraitdə korrupsiya və çiçəklənir, korrupsiya yolu ilə bu vəsaitlərin mənimsənməsi çiçəklənir və sonradan ölkə istehsal böhranına, yəni konkret olaraq istehsal sahəsi neftlə müqayisədə arxa plana keçdiyinə görə istehsal böhranı ilə üzləşir ki, bu da dərhal maliyyə kredit böhranı, ondan sonra istehlak böhranı, ondan sonra psixoloji böhran, sosial böhran, siyasi böhran və beləliklə domino effekti ilə çoxlu sayda böhranları bir-birinin arxasında gətirir. Biz bunu 1994-cü ildən bu tərəfə, neft gəlirləri gəlməyə başlayandan sonra, neft gəlirlərinin yanlış istiqamətli istifadə olması, dövlət büdcəsinin 95%-nin neftdən gələn gəlirlərlə təmin edilməsi, özəlləşdirmənin yanlış aparıldığını, özəlləşdirmiş məsələlərin hamısının məhv edildiyini, dəfələrlə dövlətin, hakimiyyətin diqqətinə çatdırmışıq, bu prosesin yanlış olduğunu qeyd eləmişik. Məsələn, özəlləşdirmə haqqında danışaq, neftdən bir qədər qabaq. Azərbaycanda Sovet hökumətindən qalan təxminən 60 milyard dollar dəyərində olan dövlət və ictimai mülkiyyət, zavodlar, fabriklər, hansı ki sayı minlərə yaxınıdır, özəlləşdirilmişdir. Bugün Azərbaycanda həmin özəlləşdirilmiş məsələlərin heç biri yoxdur. Özəlləşdirmənin mahiyyəti ondan ibarətdir ki, dövlətə malik olan əmlakın sərəncam hüququ ayrı-ayrı adamlara verilir. Bəli. Bu, o demək deyil, dövlətə aid olan zavod fabrik kiməz hədiyə edilir. Bu, sadəcə olaraq sərəncam hüququ dəyişdirib. Əvvəlcə bunun üzərində sərəncam hüququ dövlətdə idi. Bugün keçirib şəxs adamına. Həmin adam isə bunu şəxsi mülkiyyət kimi başa düşüb, dərhal özəlləşdirilmiş müəssisənin profilini dəyişib, söküb, dağıdıb, yerində otel tikib, yerində bina tikib, yerində park tikib və o özəlləşdirilmiş müəssisənin bütün materiallarını, metallom kimi dəzgahları satıb, dağıdıb və dövlət büdcəsini həmin müəssisədən gözlənilən gəlirdən artıq gəlir vermək əvəzində, hətta dövlətin sərəncamında olan vaxtdan da az miqdarda, demək olur ki, o gələn gəlirləri aradan çıxarır, bu bir. Və bu məsələlərin ləğv edilməsi ölkədə potensial işsizlik, nəhəng bir işsizlik ordusu yaradıbdır. Çünki həmin zavod və fabriklərin məhv edilməsi nəticəsində insanlar işsiz qalıblar. Ölkədə istehsal böhranı yaranıbdır. Yəni, heç sad istehsal edə bilmək. Hətta bugün Azərbaycanda göyəti də Gürcüstandan gətirilir. Yəni, kət təsəvvadı məhsullarının da 90% xaricdən idxal olunur. Və bu da bütün iqtisadiyyatda və siyasətdə hamı bilir ki, bu cürə idxal hesabına yaşayan ölkələrin həm suverenliyi təhlükə altında olur, həm də hər addımda xarici konyunkturadan
siyasi konjunkturdan asıl olurlar. Yani bugün neftin aslında baksan kıymetinin düşmesi siyasi konjunkturadır. Bu Rusya'nın təzyiq eləmək, onu intervensiya siyasetinden çekindirmek məqsədi görür. Azərbaycan da həmin siyasetin qurbanı olur. Yani dövlət elə idarə olunmalıdır ki, xaricdən nə baş verir versin, ölkə daxilinde en azı müəyyən mənada vəziyyət sabit saxlanır. Ama Azərbaycan siyasəti, bunu da özləri də etiraf edir, hakimiyyət etiraf edir ki, bugün Azərbaycanda yaranmış vəziyyətin 100% səbəbi xaricilərdir, bağlıdır, xarici situasiyadır. Bu deməkdir ki, Azərbaycan hakimiyyəti, Azərbaycanda heç bir siyasət aparmır. Çünki əgər 100% baş verən hadisələrin səbəbi xarici faktorla bağlıdırsa, iqtisadiyyatda buna qeyri-mütərəqqi tərəqqi deyilir. Deməli, indiyə qədər ölkədə qeyri-mütərəqqi tərəqqi siyasət aparılır. Qeyri-mütərəqqi tərəqqi o deməkdir ki, tərəqqinin səbəbi səndən asılı deyil, səndən xaricilədir. Yəni Amerikada istəyərlər qaldırarlar, istəyərlər yendirərlər, onun da təsiri olaraq Azərbaycanda vəziyyət yaxşılaşa bilər, pisləşə bilər. Onda sual olunur, bəs hakimiyyətin daxildəki siyasəti nədən ibarət olubdur? Əgər hər şeyi Amerika birjaları həll eləyəcəksə, Avropa birjaları həll eləyəcəksə, bu bir. İkincisi. Amma hakimiyyət misal üçün, müşavirələrdə, belə deyək, hökumətin müşavirələrində daim səsləndirirlər ki, Azərbaycanda işsizlik səviyyəsi azalıb, yoxsulluğun səviyyəsi azalıb, pensiyalar, ümumiyyətlə, yaşayış minimumu artıb. Yəni, hər şey yaxşıdır, hər şey gözəldir. Amma siz bunların əksini söylüyorsunuz. Bilirsiniz, bu Azərbaycan iqtidarının bir bəyanatları var, bir də konkret prezidentin sərəncamları var. Biz prezidentin sərəncamlarına baxanda ixtisar olunmuş məhsələlər, bağlanan zavodlar, fabriklər və şəhərə çıxıb küçədə bağlanan mağazinləri görərkən və yaxud da ətrafımızdakı insanların nə qədər işsiz olduğunu görərkən bir həqiqəti görürük. Bəyanatlarda isə tamamı başqa. Mən başım çıxmır. Məsələn, deyirlər ki, Azərbaycanda 1 milyon 500 min iş yeri açılıb. Təsəvvür eləyin ki, hər bir zavod və ya fabrikdə 10 min nəfər işləməklə 1 milyon 500 min adamı iş yeri ilə təmin etmək üçün Azərbaycanda bir ildə nə qədər zavod tikilməli idi, fabrik tikilməli idi? Azərbaycanda bir ildə bir dənə də zavod fabrik tikilmi? Yox. Onda bu iş yerləri harda açılıb? Tikinti sektorunda iş yoxdur. Bilirsiniz, Bakıda bir dənə tikinti getmir. Hətta o bəzi böyük tikintilər var ki, hakimdə yaxın adamların nəzarət altında, onlarda da tikinti yoxdur. Yol nəqliyyat ikincisi yoxdur. Əvvəllər milyardlarla dollar vəsait ayrılan yola indi prezidentin sərəncamından 100 min, 700 min, 500 min pul ayrılır. Bu da demək olar ki, böyük bir iş yeri açmır. Məsələn, bu yaxınlarda çox maraqlı mən bir faktor rastladım. Qəbələ İcra Hakimiyyəti deyir ki, 13 min yeni iş yeri açacaq. Qəbələnin özünün əhalisi 13 min deyil. Və burada o 13 min iş yeri necə aça bilərsən? Yəni, söhbət burada iş yerinin açılması. İndi tutaq ki, doğrudan da 1 milyondan artıq iş yeri açılıbdır. Onda dövlət büdcəsində həmin iş yerlərindən gələn gəlirlər necə ifadə olunur? O hansı məsələdir və nə qədər dövlət büdcəsində gəlir-gəlir? Bir tərəfdən dövlət büdcəsinin gəlir hissəsi büdcənin kəsirdədir. Yəni, gəlir yoxdur, oraya heç bir daxil olmur. O tərəfdən də deyir ki, 1 milyon yarım biz iş yeri açmışıq. O iş yerlərində axı gərək dövlətə həm də gəlir versin. Və əgər iş yeri açılıbsa 1 milyon yarım, onda Azərbaycanda hər yerdə bu işsizlik nə ilə bağlı? Məsələn, Gəncədə icra başçı bir 300 nəfərlik iş yeri açmışdı. 10 min adam hələ bu tam elan olunmamışdı, xalqa hamıya çatdırmamışdı. Cəmaat bir-birinə məlumat verir, 10 min adam yığışmışdı. Çox böyük hadisəyə çevrildi həmin. İstənilən rayonda siz işsizliklə bağlı bir dənə beləncə bir bəyanat verin. Baxın, görün, hər rayondan neçə 100 min adam oraya yığışacaqdır. Yəni, bu, bilirsiniz, mən sizə açıq deyim, hakimiyyətin bu apardığı iki cürə siyasət var. Biri var problemi görməməzliyə gəlmək və ya da ötbas edirmək, bir də var problemi çətinliklə həll etmək. Hökumət bu çətin problemini həll etmək yolu əvəzinə problemi yox kimi göstərməyə cəhd edir. Bu da böhranlı vəziyyətdə daha ağır nəticələrə gətirib çıxaracaqdır. Məsələn, bugün biz iş adamlarından tez-tez belə şeylərə rast gəlirik ki, onları məcbur edirlər ki, yalan iş yerlərdə, fiktiv iş yerləri açsınlar. Sadəcə olaraq sosial fonda pul götürsünlər, bundan belə çıxsın ki, o da doğrudan adamlar işləyir. Və o məsələ bir ay, iki ay... Sosial şəbəkələrdə geniş yayılmış məsələlərdən biridir və bu insanları, üzr istəyirəm, xəbərdarlıq eləyirlər ki, bunları aldanmayasın. Özü də bu adamlar tutaq ki, işə getmir. Bu adam bir dəfə, bir ay, iki ay o sosial fonda pul keçirdən sonra o iş adamının da belə bir gəlirlər. Məcbur onu iş yerlərini bağlayır. Deməli, bu siyasət nəinki yeni iş yerlərinin açılmasına, yeni iş yerlərinin açılmasına təşviq edir. Əksinə bu cürə kampaniya açılıq və yaxud da belə deyək də o pripiska deyək, iş yerləri pripiskası.
orta və kiçik biznesi çökdürür. Çünki onların boyuna siz nə qədər yalancı iş yerləri qoyursunuz, öhdəlik kimi ki, bu qədər siz iş yeri açmalısınız planla. Onlar bir o qədər tez məhv olub sıradan çıxırlar. Yəni, faktik olaraq bu siyasət işsizliyi aradan aparmır, yalancı işsizliyi, həqiqi işsizliyi artırır. Ölkənin suverenliyi dediniz ki, təhlükə altında olur bu cür ölkələrdə. Azərbaycanda indi suverenlik təhlükə altındadır mı? Həlbəttə, baxın, orduda təxminən zabitlərin əmək haqqının azaldılması, sonra əskərlərin qidalanmasında, təhsizatda kifayət qədər bu böhran varsa təbii şəkildə bu böhran orduya da siyarət edəcək. Ordunun zəifləməsinə səbəb olacaq. Bu da nə demək? Düşmən qabağında siz zəifləmiş olursunuz. Yəni, söhbət bu total böhran o deməkdir ki, bu dövlətin bütün sahələrinə əhatə edir. Müdafiə qüdrətinə də təsir edir, təhlükəsizliyinə də təsir edir, iqtisadi, hüquqi sferasına da digər sferalarda əhatə edir. Bu baxımdan mənə elə gəlir ki, bu böhranın özü suverenliyə çox ciddi risk yaradır. Məsələn, götürək qonşu Yunanistanı, Yunanistanda da böhran var. Yunanistan böhrandan çıxmaq üçün hansı şərtlə qoydular? Adaların satılması, bəzi muzey eksponatlarının hərraca çıxarılması, bəzi tutaq ki, çox ciddi suverenlikdən güzəşdə getmək. Bəs bu nə deməkdir? Əgər tutaq ki, sabah gəlib Beynəlxalq Valyuta Fondu Azərbaycana desə ki, sənə verdiyim borçların əvəzində neft daşlarını özəlləşdirərəm, sən də ucuzlaş verirsən, bu suverenliyi itirməsi deyil. Və yaxud da tutaq ki, başqa bir səndən torpaqların bir hissəsini alsa, bu suverenin itirilməsi deyil. Və yaxud da hansısa bir müharibə zonasında çox ciddi bir o borçların hesabında güzəş tələb öncə, bu suverenin itirilməsi deyil. Yəni, suverenin məsələsi mücərrət bir anlayış deyil ki, suverenin məcələsi sənin ölkə daxilində, ölkə ərazisində siyasətin məhdudlaşdırılması deməkdir. Bu, suvereni bu deməkdir. Yəni, öz sərədənin daxilində, öz iradəndə siyasət apara bilməzsən. Məsələn, Beynəlxalq Valyuta Fondu əvvəllər də Azərbaycan hökumətinə, Azərbaycan qarşısında çox ciddi ağır şərtlər qoydu, yadınıza gəlir. İşsizliyi ilə bağlı, o vaxtlar hətta və yaxud da xaricdən iş qüvvəsinin cəlb edilməsi ilə bağlı, bir çox ticarət məsələlərinin bağlı məhdudlaşdırdı və s. Bunlar hamısı suverenliyin məhdudlaşdırmasına ibarət. Və Azərbaycan vəziyyətdən çıxmaq üçün, bu cür kreditlər almaq üçün məcburdur ki, bu cür təşkilatların şərtlərini yerinə yetirsin. Bu məcbur olub şərt yerinə yetirmək özü ilə suverenliyin itirməsi deməkdir. Yeri gəlmişəm, Beynəlxalq Valyuta Fondunun icraçı direktoru bu xarici mediyaya verdiyi açıqlamada, bugünlərim yayılıb bu məlumatda, Azərbaycanın iqtisadiyyatının çox güclü iqtisadiyyat olduğunu bildirir. Çünki onlar niyə belə deyirlər ki, onlar bilirsiniz ki, başqa bir təşkilat da Azərbaycanda bu kredit vermə imkanı sıfır zibil... Bəli, zibil səviyyəsində. Zibil səviyyəsində. Standart and kurs təşkilatı. Zibil səviyyəsində olduğunu demişdi. Onlar bilirsiniz, çox ağır şərtlərlə kredit verir bu Beynəlxalq Valyuta Fondu. Beynəlxalq Valyuta Fondu hansı ölkəyə gedib o ölkə süqut edib, hansı ölkəyə gedib o ölkə məhv olub. İndi də onlar Azərbaycanı bu cürə tərifləməyənlə nəsinə baxsan, Azərbaycanla əməkdaşlıqlarını genişləndirmək istəyirlər ki, Azərbaycanın o dediyim kimi strateji maraqlarını şərik çıxsınlar. Əslində baxsan, onlar bizə canıyanlarlıqdan bunu demirlər. Azərbaycan hökuməti özü etiraf edir ki, Azərbaycanda böhran var. Azərbaycan hökuməti özü etiraf edir ki, dövlət büdcəsində kəsir var. Azərbaycan hökuməti rəsmən qərar qəbul edib, dövlət büdcəsində əvvəlki illərdən nisbətən 30-40% rəsmən azaldı. O rəsmən azaldılmış büdcənin özündə də çox ciddi büdcə daxilində paylaşmasında da çox ciddi problem olduğu bir vaxtda Beynəlxalq Valyuta Fondu Azərbaycanın çox güclü iqtisadi gücə malik ölkə adlandırır. Nədən ibarətdir bu iqtisadi güc? Azərbaycanda dünya bazarına çıxan hansı məhsul istehsal olunur? Bu bir. Azərbaycanda aqrar sektor nə vəziyyətdədir? Bu iki. Azərbaycan dünya ticarətində payı nə qədərdir? Yəni bu Beynəlxalq Valyuta Fondu bu bəyanatı verməklə əksinə baxsın, özünün o cinayətkar siyasətini həyata keçirmək istədiyini bildirmək istəyir. Yoxsa burada heç bir həqiqətə uyğun deyil və Azərbaycanda doğrudan, təkcə Azərbaycanda yox, bütünlükdə bu qlobal iqtisadi böhran bütün dünyada müəyyən qədər təsir edib iqtisadiyyata, həyat səviyyəsinə. Amma Azərbaycanda da həm də bu neft siyasəti deyək də, yanlış neft siyasəti aparıldığına görə Azərbaycanda da həmin böhran daha ağır nəticələrə gəlir. Baxın, bizdə böhranın 3 səbəbi var. Bir, neftin qiymətinin düşməsi. İki, neftin hasilatının azaldılmasına məcbur olmağımız. Çünki neftin qiymətini qaldırmaq üçün gərək neft istehsal edən üçün hasilatı azalsın. Deməli, neftin hasilatını azaltmaq. Üçüncü, neftimizi satmağa bazarın olmaması.
Yəni faktiki olaraq bu böhranın 3 dənə səbəbi var. Birincisi neftin qiyməti düşüb aşağı, ikincisi bizdən neftin daha az hasil edilməsi tələb olunur, üçüncüsü də SOCAR-ın prezidenti deyir ki, bizim neftimiz alan yoxdur. Lap su qiymətinə satırıq, kim alacaq? Lap çox çıxardır. Onu kim alacaq? Lap qiyməti qalxdı oldu 500 dollar, onu kim alacaq? Və ya da 1 dollar kim alacaq? Yəni alıcımız yoxdur, hasilatımızı aşağı salırıq, eyni zamanda təbii şəkildə hasilat aşağı düşür, həm də bilirsiniz ki, bu sonsuz bir şey deyil. Mən sizə bir şey deyim, bu neftin dövlətlərin, xalqların başına gətirdiyi faciənin klasik nümunəsi Somalidir. Bəli, Somali vaxtilə dünyanın ən zəngin neft ölkələrindən biridir. Bugün dünyada Mazirətlilər ölkəsi deyirlər. Bəli, bugün dünyanın ən aşağı, rəzil bir səhədə cəhalət, nə bilim, nadanlıqda, kasıbçılıqda, yoxsulluq. Demək olar ki, orada insanlıq adına heç bir şey yoxdur. Mövcud olan bir ölkədir. Buyurun, dünyanın ən böyük neft ölkəsi və o neft ölkəsində yanlış siyasət nəticəsində ölkənin bugünkü vəziyyəti, Somalidə vətəndaş müharibəsi, terrorizm, hakimiyyətin ardıcıl olaraq dəyişilməsi, korrupsiya, insan, orada ümumiyyətlə insanlıq adına heç bir şey yoxdur. Yəni Azərbaycan da təxminən o ssenari üzrə inşa edilir. Baxın, dünyada son vaxtlar bu böhranla bağlı bizim adımız hansı ölkələrindən çəkildi? Nigeriya və Azərbaycan. Beynəlxalq Valyuta Fondunda da var ki, biz Nigeriyayla bir səviyyədə götürülən ölkəyik. Hansı ki, Nigeriyanı ümumiyyətlə dövlət adlandırmaq olmaz. Biz Somali ilə eyni səviyyə yenmiş bir ölkəyik. Azərbaycanda minimum əmək haqqı indi 50-55 dollardır da, manatın 2 kursu ilə. Çox maraqlıdır ki, adətən manatın kursu aşağı olduqda bunu dollarla səsləndirirdi hökumət, bir qədər çox görürsün deyə. Son vaxtlar... Fərq yoxdur, onu qoyuruq qırağa, manatı qoyuruq qırağa, rəsmi dollarla götürürəm ki, bizim minimum əmək haqqı 130 manatdır, o haradasa 50-60 dollar eləyir. Dünyada minimum əmək haqqı 50-60 dollar, bizim qardaş Türkiyədə bilirsiniz də, minimum əsgəri şey deyirlər, minimum əmək haqqı 600-700 dollardır. Yəni ən az 10 dəfə. Və Avropa ölkələrini müqayisə eləmirəm, orada minimum əmək haqqı bizdə minimum əmək haqqından 100 dəfə çoxdur. Yəni biz bugün minimum həyat səviyyəsində görə dünyanın ən geridə qalmış 2-3 ölkəsi ilə müqayisə oluna bilər. İndi Beynəlxalq Valyuta Fondunda demək lazım ki, siz deyirsiniz ki, Azərbaycan iqtisadiyyatdan güclüdür. Nədən ibarət iqtisadiyyat? Bu iqtisadiyyatın özü... Amma heç bir əsaslandırma vermir. Maraqlısı İqtisadiyyatın bölgüsü var. Var kət təsarrufu var. Var sənaye. Sənayenin bölgüsü var. Ağır sənaye var. Yüngül sənaye var. Nə bilim, optik sənaye var. Elektrotexnika var. Azərbaycanda deyəndə ki, iqtisadiyyat güclüdür. Nədən ibarətdir iqtisadiyyatın güclüdür? Maliyyə resurslarımız yox. Çünki bilirsiniz, neft fondunda çox az bir miqdada pul qalıb, dövlət büdcəsində özləri də etiraf edəcəm, cəmisində nağd 6-7 milyard vəsait var, valyuta var. Deməli, dövlət büdcəsində, milli bankda pul yox, dövlət büdcəsində gəlirlər gəlmir, ölkədə iqtisadiyyat yox, istehsal yox, işsizlik belə, o belə, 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 sonra da ən güclü iqtisadiyyat. Ən güc sözünü işlətməklə doğrudan da elə bir şey güclənəcək, gəlin hamımız ucadan qışıyaq ki, Azərbaycanda ən güclü iqtisadiyyat var. Bu cürə dövlətlərin başına yastıq qurub, xalqları, bilirsiniz, iki cürə yanaşma var. Bir xalqa çıxıb deyirsən ki, vəziyyət ağırdır, gəlin bu vəziyyətdən çıxaq. Bir də xalqı anladırsan ki, vəziyyət ağırdır, amma faktik olaraq ağırdır. Bu ikinci yanlışdır, problemlərin həllinə. Azərbaycan hakimiyyəti hansını edir? İkinci nə edirlər? Bu bəlkə dediyimiz kimi, bəzi də beynəlxalq təşkilatlarda dost kimi bu prosesə, bu təbəqətə qoşurlar. Yalandan Azərbaycanda vəziyyətin həddən artıq yüksək olması, vəziyyətin çox ideal olması, iqtisadi cəhətdən güclü. Bu siyasət bizi həm də siyasi kollaps aparır. Yəni, dövlət kimi çökməyə aparır. Bu bizə xeyir eləyən, bizə gərək tənqid dostlar üçündür, belə bir söz var, tərif daxmaqlar üçündür. Yaxşı, sən mənə niyə tərif edirsən? Özüm də mən bilirəm ki, vəziyyət bu cürə deyil. Demək, bunun arxasında çikli bir niyyət durur da. Bu dünyada bir neçə beynəlxalq təşkilat var ki, bunlar ayrı-ayrı dövlətləri çökdürməklə, müəyyən bölgələrdə qlobal siyasətə təsir eləməklə bu cürə siyasət aparırlar. Qəbul edirsiniz ki, Azərbaycanda böhran var? Mən qəbul etmək, hökumət özü demək, İlham Əliyev özü çıxışında demək ki, qlobal iqtisadi, indi səbəbi daxili deməsələr, deyək ki, qlobal iqtisadi böhrana görə, qlobal iqtisadi böhranı... Dünyada baş verən qlobal iqtisadi böhranın Azərbaycanın təsiri var, amma heç bir hakimiyyət nümayəndəsinin və yaxud da ki, hakim partiyanın üzvlərinin dilindən biz Azərbaycanda böhran olduğuna eşitmək. Əgər böhran yoxdursa, onda bu ülki dövlət büdcəsi niyə keçən ildəkindən 5 milyard az
müəyyən edilib. Keçən il 20 milyard idi, bu il 15 milyard. Bax, bu 5 milyard dövlət büdcəsinin rəsmən az müəyyən edilməsi nə ilə bağlıdır? Oğrudur 5 milyardı. O 5 milyard ən azından zahirən etiraf eləmək ki, o 5 milyard yoxdur deyən biz və 20 milyard büdcə ilə 15 milyard büdcənin vətəndaşların həyat səviyyəsinə təsir görürsünüz, 1/3, 30% hər bir Azərbaycan vətəndaşının həyat səviyyəsinin bu alçalması deməkdir. Daha doğrusu 1/4, 25%. Əgər hər rəsmi şəkildə deyirəm. Çünki dövlət büdcəsi 25% azalıbdır. 5 milyard 20 milyardın 25% edir. Bu deməkdir ki, bu il keçən il cəkindən bütün Azərbaycan vətəndaşları, o cümlədən dövlət məsələlərinin təsisatı, ordunun təsisatı, hər şey 25% azalıbdır. Digər tərəfdən faktik olaraq dövlət büdcəsində gəl 7 milyard cəmisi ehtiyat varsa, bu deməkdir ki, 20 milyardla müqayisə edəndə artıq 40-50% vətəndaşların həyat səviyyəsi aşağı düşübdür. Yəni bunu mən demirəm, bunu dövlətin özünün elan elədiyi rəsmi rəqəmlərdir. Siz bu rəqəmlərə baxıb deyə bilərsiniz ki, hər şey çox əladır, çox güclüyük, amma suallara cavab verə bilməzsiniz. Güclüsənsə, hər şey yaxşıdırsa, niyə dövlət büdcəsi bu vəziyyətdə azaldıldı, niyə ayrılmalar bu səviyyədə azaldı, elmə, mədəniyyətə, sosial xəstələr, niyə bu səviyyə gəlib düşüb? İkinci bir tərəf isə reallıqdır, küçədir. Bəli. Yəni, dövlət yalnız kabinetlərdən, bu cürə bizim kimi televiziya ekranlarından ibarət deyil. Bəli. Dövlətin həm də bir küçəsi və meydanları var. Çıxın bazarlara, çıxın ticarət mərkəzlərinə. Hər hansı bir küçədə hər iki maqazindən biri bağlanıb və yaxud da bazarlarda satıcılardan başqa heç kəs yoxdur. Hətta elə adamlar var ki, o bir gündə o yer pulunu çıxaracaq qədər alver eləyə bilmir. Bu ticarət isə iqtisadiyyatın digər bir mühüm 4 dənə şey də bilirsiniz, mübadilədir. Tutaq ki, istehsaldır, istehlakdır, paylaşdırmadır. Əgər ticarət yoxsa, o deməkdir ki, ölkədə dövriyyə yoxdur. Dövriyyə yoxsa, deməli, manatın tədiyə qabiliyyəti yoxdur. Manatın tədiyə qabiliyyəti yoxdursa, vaxt ilə nə deyir də, pul dövlətin qanıdır. Bu, o demək ki, bunun qanında zastoy var, pul hərəkət eləmir. Yəni, bütün bu şeyləri hamısını elmi yanaşanda bir həqiqət üzə çıxır. Amma siyasi yanaşanda, konjunktura ilə yanaşanda, əlbəttə, istəsəz siz deyə bilərsiniz ki, hə, Azərbaycan dünyanın ən güclü dövləti vaxt ilə bir neçə il bundan qabaq bizim hörmətli Yeni Azərbaycan Partiyasının təbliğatçıları deyirdilər ki, dünyaya meydan oxuyurdular da ki, bizə dünyada heç kəs bir söz deyə bilməz, biz dünyanın ən güclü dövləti, Avropa bizim qazımızdan, neftimizdən asılıdır. İndi qazını, neftini satmaq adam tapa bilmir. Nə oldu bəs? Keçən il Avropa sənin qazından, neftindən asılıydı. Bugün isə o sənin qazı, nefti almır, özün deyirsən ki, mən nefti satmaq adam tapamıram. Bəziləri deyirlər ki, bu təkcə iqtisadi böhran deyil, həm də siyasi böhrandır. Bilirsiniz, cəmiyyət bir bədəndir. Onun necə ki, sizin bir dişi uzarqında bütün əhvarıyavuz düşür aşağı, sinir sistemimizdə, hər yerinizdə narahatçılıq əmələ gəlir. Dövlətin də hər hansı bir sferasında bir problem yaranırsa, o mütləq digər bütün sferalara öz əksini tapır. Bir məşhur Avstraliya iqtisadçısı var, ona Nobel mükafatı veriblər. O, bazar iqtisadiyyatını üzrə Nobel mükafatı alır və onun Nobel mükafatının əsas mahiyyatı ondan ibarətdir ki, İqtisadiyyatla siyasətdə uyğunsuzluq əmələ gələndə bir sferə digər sferin dağıdır. Yəni, tutaq ki, bugün əgər iqtisadi böhran varsa, qaçılmaz olaraq bu siyasi böhrana gətirib çıxacaq. Məsələn, konkret bir misal çəkim. Bir neçə il bundan qabaq, qlobal iqtisadi böhran başlayanda dünyada heç bir hadisə yox idi. Bəli. Amma ekspertlər dedi ki, bu böhran mütləq qlobal siyasi böhrandan nəticələnəcək. Üstündən 2 il keçdi, nə baş verdi? Ərəb baharı baş verdi, Ərəb böyük bir regionda çöküş baş verdi və Avropanın özündə çox ciddi böhran yarandı. Yunanistanda böhran yarandı, İspaniyada, İtaliyada, Portuqalda, Avropa Birliyinin dağılma məsələsi, Şengen sisteminin dağılma məsələsi, sonra Avropa Şurasından Rusiyanın çıxması, Rusiyanın özün bula... Bu Rusiya, bu baş verən hadisələr ki var, Rusiyanın intervensiyası, tutaq ki, Ukraynaya, yaxud da Ukrayna, Avropa, bunlar hamısı həmin o qlobal iqtisadi böhranın siyasi nəticələrdir. İndi, əgər makro sistemdə biz görürsə ki, iqtisadiyyatla siyasət arasında bu cür əlaqə var, onda onun altında olan mikro sistemdə necə deyə bilər ki, iqtisadiyyatla siyasət arasında heç bir əlaqə yoxdur? Əgər Marksa inansa, Dükkeymə inansa, Milə inansa, digər böyük iqtisadi nəzərçilə inansa, belə hesab olunur ki,
İqtisadiyyat dövlətin bədənidir, siyasət onun ruhudur. Bir bədən xəstələnirsə, çökürsə, onda heç vaxt sağlam ruh ola bilməz. Nəsimi də dedi ki, sağlam bədəndə sağlam ruh ola bilər. Və yaxud da Marksın dediyinlə desə, əgər doğrudan da iqtisadiyyat bazisdirsə, bazisdə sınma varsa, böhran sözünün mənası sınma, dəyişmə deməkdir. Sınma varsa, mütləq binanın divarlarında da çat əmələ gələcək də. Bu az bu qadda, bunu hər gün biz küçəyə çıxanda görürük də ki, bir şeyin özülündə bir problem yaranırsa, zəlzələ də elə olur. Özülündə baş verən hansələr, yuxarıda binalar dağılır. Yəni, siyasət elə bir o binalardır, zəlzələ isə iqtisadiyyatda baş verəndir. Azərbaycan iqtisadiyyatında zəlzələ artıq baş verib. O neçə bal gücündədir, nə dərəcədə yer səthindəkilərin dağıtmaq imkanına malikdir, bu başqa məsələ. Amma faktiki olaraq o zəlzələ baş verib, o zəlzələ özünün hələ tam pikinə çatmayıb. Bugün Azərbaycanda böhranın nəticələri 6-7 aydan sonra hiss olunmağa başlayır. Məsələn, Rusiya analitiklərin verdiyi məlumata görə, ruslar 3 ildir blokada adadılar və deyirlər ki, gələn il artıq Rusiyada böhran sosial böhrana keçəcək. Zatən fikirlər var ki, 1917-ci ilin 100 illiyinə hesablanıb bütün bunların baş verməsi. Bəli, bəli. İndi, yəni o oktyabrın qabını 100 illiyinə, bəli. Bəlkə də təsadüfən üstə düşüb, amma hər halda bu cür böhranın özünün də sosial və siyasi nəticələr verməsi üçün bəlli bir vaxtı var. Mən bununla bağlı elmi məqalə də yazmışam. İndi istəmirəm burada çox detallayım. Burada birincisi, o qədər, ona bəli, imkan vermir. Psixoloji böhrana keçir birinci. Bu dəqiqə Azərbaycanda psixoloji böhrandır. Adamlar necə reaksiya verməyə bilmirlər. Ondan sonra şok vəziyyətindədir. Şok vəziyyəti. Ondan sonra şokdan çıxma vəziyyəti var. O aqressiv ki, bizim ən çox müxalifət olaraq indi deyirsiz ki, biz anti-böhran. Bizim ən çox müxalifət, narahat olduğumuz bu böhranın idarə olunmasıdır. Böhranı elə idarə etmək lazımdır ki, sosial böhrana keçməsin. O aqressiv mərhələyə keçməsin. Əgər bu iqtisadi böhran sosial mərhələyə, ondan sonra siyasi mərhələyə keçəcəksə, ölkədə siyasi yeniliklər dağıntılarla olacaq, inqilabi yolunda. Yox əgər, hökumət çox ağırlı bir siyasət aparıb, sosial böhrana keçmədən özü könüllü siyasi islahatlar aparacaqsa, bayaq dediyimiz kimi ki, o böhran tələb elə ki, bu dəyişimlər olsun, onda ölkədə kataklizmlər olmadan, çox böyük dağıntı olmadan, itki olmadan biz asanlıqla böhrandan yeni bir siyasi situasiya çıxara bilər. Bu yeni situasiya nədir? Bu yeni situasiya, böhran necə ki, dediyimiz kimi nizamın pozulması və yeni nizamın yaradılması deməkdirsə, siyasətdə də yeni nizam yaradılmalıdır. Biz belə hesab edirik ki, Azərbaycan parlamenti buraxılmalıdır. Yeni doğrudan... Artıq proqramınız var. Bəli. Söhbət anti-böhran koalisiyasından gedir. Tamaşaçılara aydın olsun. Artıq bir neçə partiya, doğrudur, cəmiyyət tərəfindən bir mənalı qəbul olunmayan partiyalar da var həmin koalisiyanın tərkibində və bəziləri onları hətta bir çoxuna cırtdan partiyalar deyir. Birləşərək anti-böhran koalisiyası yaradıblar. İndi biz neyini edir? Bu xalqın xilas olmasında divlər yox, cırtdanlar istəyəcək deyirlər. Bu divləri siz burada eyib görməlisiniz ki, ay div. Doğrudan div varsa. Bizim şimdi sual verməkdir. Ay sual. Yəni, xalqa demək istəyirəm, ritorik sual verirəm. Sən divə deyə bilmirsən, ay div, bu boyda cəmdəyinlə millət məhv olur, səsu çıxartmırsan. İndi bir cıddan gücünə, potensialına baxmayaraq, qabağa çıxıb xalqını xilas eləmək istəyirsə, biz nə deyək, buna alqışlamalıq ya pisləməliyik. Mən başım düşmürək, bu deyirlərə, filan partiyə cıddandır. Yaxşı, bu cıddandır, bunun qeyriyyəti var, namusu var, gücü olmur, çıxır xalqın qabağına. Bir başqasının da gücü var, potensialı var, nə bilim, dalınca bir ordusu var, amma qeyriyyəti yoxdur, xalqın qabağına çıxanmır. Sizcə kim daha çox alqışlamadı? Bu cıddan partiyalar, yoxsa o sizin nəhək dediyiniz partiyalar? Biz heç bir nəhək deyirik. Məsəl üçün ritorik deyirəm. Yəni bu baxımdan, bilirsiniz, cəmiyyətdə bir dənə kimsə bir cəhd edirsə, doğrudan da normal bir cəhd edirsə, xeyrxalq cəhd edirsə, onu alqışlamaq lazımdır. Onun böyük və kiçiliyinə baxmayın. Amma bəlkə bu söhbət inamdan gedir, Sərdar bəy. Çünki bu anti-böhran koalisiyasında indi təmsil olunan partiyaların bir çoxunu biz jurnalistlər olaraq və elə cəmiyyətdə seçkidən seçkiyə bir araya gəldiklərini, bir masa arxasında söhbətləşdirdiklərini, hansısa proqramı razılaşdıqlarını və nəticənin olmadığını gördüklərini görə inamları qırılıb və ona görə də indi anti-böhran koalisiyasına da bir qədər şübhə ilə yanaşırlar. Əvvəla Azərbaycan tarixində son müstəqillik əldə etdiyimizdən bugünə kimi ilk dəfədir ki, biz böhran vəziyyətinə düşmüşük. Ona görə də heç kəs keçmiş təcrübəyə istinad edə bilməz. Yəni, böhran olmayıb ki, deyək ki, filan böhranda bu cıddan partiyalar yığışdı, belə elədi, indi bu situasiyada yenə də belə eləyəcəklər. Əvvəla, ilk dəfədir bu proses baş verib. Bu prosesdə ilk dəfədir ki, biz bu böhrandan çıxmaqla bağlı yollar axtarıq. Hökumət üçün də ilkdir, bizim üçün də ilkdir. Dünya üçün də Azərbaycana, bilirsiniz, kapitalizmin özünün dövrü böhranları var. Bəli, amma çox
uzatmayaq o hissəni, çünki xırdalamıram. Yəni böhran kapitalizmi istehsalının ayrılmaz tərkib elementidir. Amma indi sual verə bilərsiniz ki, məsələn, necə olur ki, Avropada bunlar bilirlər də dövrü böhranlar var. Dövrü böhranlar necə olur ki, bizdəki qədər ağır nəticə gəlir. Çünki Avropalılar həmin böhranı qabaqcadan proqnozlaşdırırlar və böhranın sosial və siyasi nəticələr verməməsi üçün vaxtında düzgün bir plan həyata keçirir. Azərbaycan üçün ilk dəfədir böhran. Azərbaycan iqtidarı ümumiyyətlə bazar iqtisadiyyatı və kapitalizmin dövrü böhranları haqqında heç bir təsəvvürə malik deyil və buna hazırlığı yoxdur deyən böhran bizim üçün çox təhlükəlidir. Yoxsa böhran əksinə baxsan qan vermək kimi bir şeydir. Kapitalizmdə böhran qan vermək üçün orqazmı təzədən yeniləşir, yeni qüvvələr və bir də böhranda adətən bütün azad bazar iqtisadiyyatının xarakteri olan gəlirlərin paradoksal yerdəyişməsi baş verir. Dünənə qədər varlı olan kasıb olur, böhranda kasıb olan isə qəflətən varlan. Bu da bir cəmiyyətdə əbədi ümid verici bir şeydir. Əbədi yox, bizdə yox, bizdə belə olmayacaq. Bu normal cəmi bazar iqtisadiyyatında belədir. Yəni əbədi varlı və əbədi kasıblar deyilən bir şey yoxdur bazar iqtisadiyyatında. Bazar iqtisadiyyatında varlılıq və kasıblıq dəyişəndir. Bu da cəmiyyətdə varlı və kasıbların dözümlülüyünə gətirib çıxar. Amma o cəmiyyətdə ki, varlı və kasıbçılıq dədə-babadan gəlmə bir irsi şey kimidir? Yəni məcburi şəkildə o paradoksal yer dəyişmənin qarşısı alınır. Orada nə bazar iqtisadiyyatından danışmaq olur, nə də ədalətli bir cəmiyyətdən danışmaq olur. Proqramınızdan danışmaq istəyirəm, çünki vaxtımız çox azdır. Antiböhran koalisiyasının proqramı yeri gəlmişə, siz də həmin koalisiyada səhv etmirəmsə müşahidəçi qismində iştirak edirsiniz partiya olaraq, Demokrat Partiyası olaraq. Bu təkliflər, bu proqram işə yarayacaqmı? Hakimiyyət bunu əməl edəcəkmi? Nə dərəcədə inanırsınız? Buyurun. Əvvəl onu deyim ki, böhranların qısa bir müddətdə aradan qalxacağına və yaxud da hansısa bir qüvvənin bilavasitə rəhbərliyi ilə şey eləyəcəyinə ümid eləmək, inanmaq düzgün deyil. Niyə? Böhran bir prosesdir, özü də təbii prosesdir, iqtisadiyyatda baş verən, sosial həyatda baş verən təbii sosial prosesdir. Bu prosesin başlanacağı var, gedişatı var, başa çatması var. Bizim subyektiv mülahizələrimizə nə bunu sürətləndirmək olar, nə geçmək olar. Sadəcə olaraq, bizim bu prosesdə yeganə rolumuz prosesin ağrısız keçməsinə xidmət eləmək. Biz də yolun göstəririk ki, bu iqtisadi böhran sosial mərhələyə keçmədən siyasi mərhələyə keçilsin. Ona görə də bizim antiböhran belə proqramımızın əsas 3 dənə başlıca hədəfi var. Birincisi, Azərbaycanda Qərbin və Azərbaycan xalqının, o cümlədən bütün tərəflərin qəbul etdiyi parlament seçki keçirilmədir. Baxın, İlham Əliyev dəfələrlə deyib ki, nəzarəti artırmaq lazımdır. Nəzarətsizlik olduğuna görə ölkədə həm korrupsiya inkişaf eləyir, həm də heç bir, hətta prezidentin sərəncamları icra olunmur. Bunu gizlətmək lazım deyil. Prezident bugün sərəncam və ya onu dəyişdirirlər, məcbur elə özü dəyişdirir, ya da ki, ümumiyyətlə o sərəncamlar icra olunmur. Bu ölkədə bir qanunlar işləmir və s. və s. Nəzarətin olmaması demək. Bütün dünyada qəbul edilmiş bir dənə nəzarət var iqtidar daxilində, o da parlamentdir. Yəni parlament demokratik keçirməlidir, o da müxalif ruhlu, həqiqi müxalif ruhlu, müstəqil insanlar olsun ki, nəzarət eləyə bilsinlər. Bu bir. İkincisi, Azərbaycanda nəzərə olaraq bütün dünyada qəbul edilmiş bir iqtidar, bir dövləti gətirib əgər böhrana çıxarıbsa, həmin düşüncə, həmin təfəkkür, həmin ideologiya, həmin siyasi partiya, həmin insanlar onu böhrandan çıxara bilməz. Yəni bu sənin fəaliyyətin... Yenilənmə lazımdır. Hökumət icrada yenilənmə. Biz indi belə hesab edirik ki, total dəyişilmə böhranı daha da dərinləşdirir və məhv edir. Ona görə biz bu iqtidarın tam dəyişilməsinin tərəfdarı deyirik. Buna görə də tədrici bir dəyişilmə olaraq koalisyon hökumət ideyası vermişik ki, müəyyən bir, bu da koalisyon hökumətinin əsas hədəflərindən biri xarici təcrübədə bunu göstərir ki, iqtidar daxili müxalifəti təmin eləməkdir. Yəni, biri var ki, prezidentin müşavirəsində səhv düz, hansı fikir var, hamı bəli bəli deyir və ya da susqunluqla cavab verir və bir yada kimsə çıxdı ki, bu addım düz deyil. Məsələn, İlham Əliyev diskussiya spirtin və siqaretlə bağlı bir sərəncam edir. 3 gündən sonra sərəncamı dəyişdirdi. Bu məmurlar bəyən bilmirdilər ki, o sərəncamı icra eləmək mümkün deyil. Prezident o sərəncamı verdi, bütün xalq bunu bildi, dünya bildi, 3 gündən sonra dəyişdirdilər. Üçüncü nədir, Sərdar bəy? Üçüncü isə ölkədə dediyim kimi, böhran əgər sistemin dəyişilməsini tələb etsə, ölkədə konstitusiya və qanunverici sistemi dəyişilməlidir. Bu dəyişikliklər olmadı. Məsələn, siz deyə bilərsiniz bu ideyalarınızı hardan deyirsiniz? Biz yalnız dünyanın böhrana düşmüş və böhrana çıxan bütün dövlətlərin təcrübəsindən deyirik. Yəni dünyada siz elə bir dövlət göstərə bilməzsiniz. O cümlədən qlobal hətta iqtisadi böhrandan söhbət gedirsə.
orada siyasi dəyişilmələrsiz, konstitusiyon dəyişilmələrsiz və yaxud da hüquq sistemin dəyişilməsində dəyişilməməsiz kimsə böhrandan çıxsın. Yunanıstanda artıq neçə dəfə hökumət buraxılıbdır, hökumət yaradılıbdır, neçə dəfə növbədən kənar parlament, hələ də Yunanıstan böhrandan çıxa bilmir. Yəni, onu demək istəyirəm ki, hətta orada konstitusiyon islahatlar da aparıldı, orada qanunvericilikdə də dəyişilir. Amma yenə də, indi Azərbaycanda da biz doğrudan da real şəkildə böhrandan çıxmaq istəyirsə, bu üç addımı paketlər şəkildə atmalıq. Birincisi, parlament seçkiləri olmalıdır. Parlament xalqın bu böhrandan çıxacağına ümid yaratmalı ki, dözsün, yəni sosial şeyə keçməsin, psixoloji böhrandan sosial böhrana keçməsin. Koalisyon hökumət ona görə yaradılmalı. Ən düzgün iqtisadi islahatların ardıcılığı düzgün müəyyən edilsin, onların icrasına ciddi nəzarət olsun. Məsələn, bugün, bu yaxınlarda mən televiziyada baxıram, Dilçilik İnstitutu bəyanat vermişdi ki, biz tamojnaya nəzarət edəcəyik. Bu Dilçilik İnstitutunun alimlərinin nə dərəcədə iqtisadi sferiyə nəzarət etmək imkanı və gücü var, potensialı var. Bu cürə boğazdan yuxarı yəni nəzarətlə ölkədə heç bir şey əldə edə bilməz. Ölkədə real siyasi nəzarət lazımdır. Adamlar bir-birinin fəaliyyətinə nəzarət, oğurluğuna nəzarət eləməlidir, korrupsiyasına nəzarət eləməlidir. Yoxsa siz bir dənə baxın, Azərbaycanda korrupsiya idarəsində vaxt yarandı. 3 il olardı, 3-lü idi. Eldar Mahmudovun bəs korrupsiyası ilə bağlı bu faktlar nə vaxt meydana çıxıb? 3 ildən sonra. Bu korrupsiya idarəsinə baxırdı. İstənilən və yaxud da məsələn yoxladılar, rabitə nazirində 90 milyon yeyinti var. Azərbaycanda istənilən komitəni, nazirliyi yoxlayın, orada milyonlarla yeyinti var. Bəs onda bu korrupsiya idarəsi necə yoxluyor? Aydındır. Aydındır Sərdar bəy, təşəkkürümü bildirirəm. Gəldiyiniz üçün siz Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlunun mövqeyini eşitdiniz. Aktual verilişi burada işini yekunlaşdırır. Salamat qalın, növbəti görüşlərə dək.